Hoş gördük sizi, əziz tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Bu bazar günü sizinlə görüşürük. Və hoş gördük sizi, Fəxriyə xanım. Bəli, studiyamızda ölkənin əsas modeli yeri, dəb kraliçəmiz, əməkdar incəsənət xadimi Fəxriyə xanım Xələfova və digərdim çox özəl bir studiyada. Hoş gördük sizi. Hoş gördük sizi Yusif müəllim, hoş gördük sizi əziz tamaşaçılar. Bəli Yusif müəllim, studiyamızın bu məkanında dəyişikliklər var, görürsünüz, siz də görürsünüz əziz tamaşaçılar. Və manekenimiz var və manekenimizin üzərində maskanı biz görürük. İndiki zamanada çox vacib bir atributdur, yəni biz bayra çıxanda mütləq şəkildə maskadan istifadə etməliyik, amma bu tibbi maska deyil Yusif müəllim, bu maskanı biz ev şəraitində özümüz tikə bilərik, əziz xanımlar. Bax, bu son variantıdır və həm bunu tikməyi biz bir örgənək, həm tikməyi bir cəhd eləyək və sonradan alınandan sonra... Bugün burada. Bəli, bugün. Verilişimizdə. Təbii ki, Yusif müəllim, axı hər şey hazırdır, hər şey hazırdır. Və öyrənəndən sonra və tikəndən sonra siz artıq əmin olacaqsınız ki, sizin hər zaman evinizdə özünüz üçün və yaxınlarınız üçün bir maskanız var. Və təbii ki, veriliş boyunca biz bu maskanı necə tikməliyik, mən mərhələ-mərhələ, əziz tamaşaçılar, sizə göstərəcəm, Yusif müəllim. Deməli, irəliyən dəqiqələrdə Fəxriyə xanım, tamaşaçılarımız sizin o maskanın ərsəyə gəlməsini görəcəklər. Çerçöz də, orada mən çerçöz görəm, Fəxriyə xanım, əsusiyyatını gedə bilmirəm. Bəli, əziz tamaşaçılar, bu sxemdir. Hər tikiş məmulatı sxemdən başlayır və bu sxemi siz Zövqə Doğru İnstagram səhifəsində görə biləcəksiniz. Yəni ki, bütün hesablamalarla və sxem elə başlanğıc deməkdir. Sxemdən də başlayacaq və veriliş boyunca yavaş-yavaş mən bütün texnologiyanı sizə göstərəcəm, əziz tamaşaçılarımız. Çox gözəl, Fəxriyə xanım, çox gözəl. Fəxriyə xanım, yəni tamaşaçılarımız da artıq studiyamızı gördülər. Studiyamız bugün tamam başqadır. Yəni, Fəxriyə xanım, sizin özəl olaraq baxın, bugün haradasa tamaşaçılarımıza, ən çox da xanımlarımıza bir deyərdim müraciətiniz və müraciət tələbədir. Bu dəqiqə əksər ölkələrdə çox aktual olan maskaların tikilməsi və hər birimizin, hər bir xanımın əlindən gələ bilər bu. Əsasən, istək olsun. Yusif müəllim, bu maskanın tikilişindən məncə bizim gənclərimiz də faydalanı bilərlər. Təkcə gənc qızlarımız yox, gənc oğlanlarımız da bunu edə bilər, bəylər də edə bilər. Bunu istəsələr, hər kəs cəhd eləyib bir variantını tikə bilər evdə. Çalışarıq, Fəxriyə xanım, çalışarıq. Yusif müəllim, siz də cəhd eləyə bilərsiniz. Amma mənə öncə bir şey söyləyim, mən öncə burada əlbəttə Fəxriyə xanımın maskalarından birini mənə mütləq verici sonunda özü şəxsin hədiyə edəcək. Bəli, hədiyəviz hazırdır. Anə gözəl, təşəkkürlər Fəxriyə xanım öncədən. Və Fəxriyə xanım fikir verdiniz, studiyamız bugün biraz başqa cürdür. Çox başqa cür. Hələlik mən bura gələ bilərəm. Mən də bir balaca yaxınlaşa bilərəm bura. Çox özəldir studiyamız. Parıldayır, par-par parıldayır, göz qamaşır və gözəl gəlinciklər var. Ay Allah. Məncə tamaşaçılarımız artıq haradasa proqnozlaşdırdılar ki, azca. Bu gözəlliklərin müəllifi kimdir? Bəli. Və indi bizim studiyamıza kim təşrif buyuracaq? Əlbəttə ki, Fəxriyə xanım, düzgün buyurdunuz. Yəni, hər bir müğənninin bir hobbisi var. Bir sıra müğənnilərimizdə olan hobbiləri var, amma hamısının yox. Amma bu müğənnimizin gözəl hobbisi var. Bütün bu gördüyünüz bu gözəl gəlinciklər, bu gözəl royal, violoncel və yaxud da ki maşın, gəlinciklərin üzərindəki bu paltallar, bütün bu gözəl şüşə qabların üzərindəki bu bütün aksesuarlar, bu strazlar, bisterlar. Mələklər, Yusuf müəllim. Bəli, mələklər, bütün bunlar. Qoruyucu mələklər, nə gözəldir. Bəli, bizim bugünkü verilişimizin nəğməli qonağımızın əl işidir. Mən sevə-sevə bugün onu bura dəvət edirəm. Çünki bugün bura Azərbaycan səhnəsində 45 il, bəli, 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 45 il külüyün vuran böyük bir ulduzumuz, böyük bir sənətkarımız, Respublikanın əməkdar artisti. Amma bir şey söyləsəm, artıq biləcəksiniz. Səhnəmizin Barbisi deyərək, hər bir kəs onu belə sevdi. Rüyəngiz xanım Allah verdiyəmanı öz mahnı sovqatıyla bura, studiyamıza dəvət edirəm.
Besti yurdum beni hicran. Bu geceden geçeceksen, güneş koparsa da tufan. Bilirim ki geleceksen, besti yurdum beni hicran. Bu geceden geçeceksen, güneş koparsa da tufan. Besti yurdum beni hicran. Bu geceden geçeceksen, güneş koparsa da tufan. Bilirim ki geleceksen, besti yurdum beni hicran. Bu geceden geçeceksen, güneş koparsa da tufan. Güneş koparsa da tufan. Rengiz Hanım, salamlayın tamaşaçılarımızı. Buyurun, buyurun. Bugün bizi bu güzel verilişte, zövge doğru verilişinde izleyen bütün güzel insanları, bütün Azerbaycan halkını, güzel milletimizi, kız gelinlerimizi, oğullarımızı, hamınızı salamlayırıq ve zövqe doğru verilişini izlemeyi heç vaxt unutmayın. Çünkü burada çok garibe hadiseler baş verir. Gözel hadiseler, bəli, maraqlı hadiseler. Tamamıyla doğrudur. Buyurun Rüyengiz Hanım, buyurun. Çok sağ olun. Elbette ki çok özel bir tarzda Rüyengiz Hanım geldi. Heç Fəxri Hanım hiç değişmedi Rüyengiz Hanım. Yok, Rüyengiz Hanım hiç değişmeyecek de. Ben bundan eminim. Ona göre ki o güzellikler yaradır. Gözleri güzellik gören insanların elə özü də gözəl qalır. İnsan qəlbi. Bugün bu gözəllikləri tamaşaçılar da görür. Bəli. Yusuf müəllim, nə gözəl ki, Rüyengiz Fəxri xanım. Əfsus olsun ki, mən yaxın məsafəyə gedə bilməyəcəyəm. Biz uzaqdan bunu, amma tamaşaçılarımız siz ekranlara yaxın əyləşin lütfən. Çünki siz görürsünüz və Rüyengiz xanımın əl işləridir bu. Yəni, hər müğənnidə bu yoxdur Fəxriyə xanım. Hər müğənni bunu etmir. Bu təkcə müğənni deyil. Yəni, hər xanım bunu edə bilməz. Bu çox peşəkar səviyyədə və gözəl-gözəl aksesuarlardır, gəlinciklərdir. Və əziz tamaşaçılar, mən əvvəldən biraz özümə bura bu gözəlliklərdən topladım. Öz laboratoriyama. Aha. İndi fürsətdir, biraz aynaya da baxım. Fəxriyə xanım, siz o güzgüyə baxanda hər zaman özünüzü gözəl və xoşbəxt görürsünüz. Mən inanın ki, mən burada özümü elə təvəzzükarlıqdan uzaq olsa da gözəlsiz. Gözəl görürüm, çox sağ olun. Yəni, hər zaman olduğu kimi siz öz, yəni, təravətinizdə. Həndə at da muraddır da, üstündə at da var.
Aziz hanımlar, aha, böyle bir ayna kimde olsa? O sizindi tabii ki. Ay ne olur Fakri, ama seyirli bir ayna olaydı, ne olaydı? Bugünden itibaren ben böyle güzel aynada özümü ele ona bakan göreceğim. Hanım seyirli bir hanımdı. Çünkü harikeler yaradır, güzellikler yaradır. En esası budur Nurengiz Hanım, düz söylediniz. Fakri Hanım'ın harikeleri herkese bellidir. Onun el işleri, Fakri Hanım'ın yani bir özel dizayner kimi onun el işleri bütün dünyada sergilendi ve bugün de ama Fakri Hanım bugün en önemli bir bu dəqiqə yani diyelim ki el işini bize lazım olan, bəli, ihtiyacımız olan. Her birimizin son derece ihtiyacı olduğu bir diyelim esas diyelim evimizde her birimizin lazım olan atribut desek daha doğru olar. Bəli, maska. Maskanın hazırlanmasıyla məşğul idim ve bu maska da ele belə maska olmayacak. Güzel nəğmə burada səslənirdi ve ben sxemimizi artık kestim ve parçanın üzerinde işaretledim ve şimdi onu da öyle növbəti mahnımız gelende bunu da devam edeceğim. Ama ben çok istedim ki Rengiz Hanım, sizin bunu hobi demek olar, hobimizden de danışaq ve tamaşaçılarımız görsün. Tabii ki biz artık anons etmişik ki bu zamanlar aksesuarlar takmak. Yani ki takmayaq. Məsləhət deyil ona görə ki əllərimizi sonra içindir. Tez-tez yumalıyıq. Amma bu gözəl aksesuarlar mən düşünürəm ki sırqaları da var. Biz çox tez istəyirik ki bu məsələ bitsin və biz yenidən bu gözəl aksesuarlarımızı taxaq. Amma Fəxri xanım, mən üzr istəyirəm. Amma bu dəqiqə siz əlinizi yumursunuz. Bəlkə sizin qolunuzda qalsa yaxşıdır. Necə bilirsiniz? Yəni bu dəqiqə əlinizə ehtiyac yoxdur. Gəlin biz belə eləyək. Gəlin biz hələlik bunu yenə də bir eksponat kimi saxlayaq. Və tamamilə aksesuarlarsız olaq. Anlaşıldı. Və təbii ki, bu bir qaydadır. Əlimizi yumalıyıq. Çox tez-tez maskadan istifadə etməliyik. Və əsas məsələ, Yusif müəllim, necə ki biz bugün studiyamızda mütləq mümkün qədər qaydalara görə məsafələri qoruyuruq. Təmas məsafələri. Bəli, siz də əziz tamaşaçılarımızız. Çalışın ictimai yerlərdə. Hara ki zərurət olduqca gedirsiniz, orada mütləq 2 metrə məsafəni qorumalıyıq biz ki, bu bizə verilən əsas tövsiyələrdən biridir. Nə gözəl Fəxriyə xanım və Fəxriyə xanım hər zaman olduğu kimi bizi öz məsləhətlərimizi tamaşaçılarımıza keçən verilişimizdə çox maraqlı oldu. Fikir verin, nə qədər bizim verilişimizin yəni ekspertləri də öz məsləhətləri ilə bax bu monitordan tamaşaçılarımıza müraciət etdilər, ünvanladılar və Rüyəngiz xanım, Nəral Tun müəllimə suallarım çox olacaq bu barədə. Əlişlərinizə haqqı söhbətimiz olacaq sizin və Fəxriyə xanım, hər zaman olduğu kimi xanımlarımız yenə də yəni evdədilər. Bu evdə isə hər bir xanımın gözəl olmaq ən böyük haqqıdır. Bəli. Ən böyük haqqıdır xanımlarımızın. Bunu hamı söylədi, amma ən çox bunu İlhamə xanım hər zaman söyləyirdi rəhmətli ki, hər bir xanım gözəldir. Bəli, mən də o fikirdəyəm. Mən yadımdadır İlhamə xanım bunu tez-tez səsləndirirdi. Mən də bu fikirdəyəm. Xanımlarımız hamısı gözəldir. Amma baxımlı sadəcə olmaq lazımdır. Baxımlı, baxımsız. Baxımlı, baxımsız. Məsəl üçün hər zaman yəni xanımların baxımlı olması üçün də əlbəttə ki zövqə doğru seyr etməlidirlər. Bax bu yüzden de biz onlara bugün yine de faydalı olacağız. Çünkü bizim sevimli həkim kosmetologumuz Cəmilə xanım da öz diyarı müraciətini ve ev şəraitinde xanımlarımız öz üzlərlərinə nə cür qulluq etməlidirlər. Bax bunu bura bizə yolladı ve biz de gəlin beraber seyr edək. Əziz xanımlar, ümid edirəm ki bu sizin üçün son derece faydalı olacak. Doğru verilişinin tamaşaçılarına salamlayıram. Bugün bir hanım evdə üz dərsinə, əllərinə necə qulluq edərsə bunun üçün öz reseplərimdən olmazsa olmazım dediyim bir maskam var. Onu paylaşmaq istəyirəm. Və əlbəttə ki bu maska çox sadə hazırlanır. Bunun üçün bizə lazımdır aloe bitkisinin şirəsi, vazelin və gerkules unu. Əlbəttə ki, maskalardan öncə mütləq lazımdır ki, dərimiz təmizlənsin və mən dərim quru olduğuna görə skrablardan istifadə etmirəm və dərisi quru olan xanımlarda bunu məsləhət görmürəm. Bir gündən bir mənim üzümü yumru düyünün ununla özüm hazırlayıram. 2-3 dəqiqə müddətində üz dərim və əllərim dairəvi şəkildə təmizlənir. Təmizlədikdən sonra əlbəttə ki, silinir və dərhal maskanı hazırlamağa keçirəm. Bunun üçün bizə
çok rahat üsulla aloe vera şirəsi çıxardılır. Və deyim ki, bu maska çox faydalıdır. Nəyə görə? Üzdə olan ləkələri solğunlaşdırır, səpkiləri aradan götürür, məsamələri yığır və dərini güclü nəmləndirərək üz dərisində olan qırışları açır. Əziz xalqımız, evdə qalın, özünüzü qoruyun və evladlarınızı, əzizlərinizi bu yoluxmalardan qoruyun. Fəxri xanım, həkim kosmetolog Cəmilə xanımın faydalı məsləhətlərini dinlədik və məlum ki, son dərəcə faydalı oldu. Ev şəraitində xanımlarımız bundan istifadə edə bilərlər. Təbii ki, biraz vaxtımız indi var. Ev şəraitində bu resept artıq Cəmilə xanım tərəfindən sınanıb, onu çox tərifləri. Rəngiz xanım, yəqin ki, sizin də var bir variantlarınız. Var, var, var. Yəni, üzü peeling eləmək üçün mən özüm efirdən görmüşəm. Deməli, çay sodası, kofi, bir də ki, sabun. Bundan üzü peeling eləyirsən, təmizləyir. Dəmlənmiş kofi eləmi? Yox, adi kofi. Adi elə içinə qarışdırırsan. Hə, biraz su qatırsan, təbii ki. Dəmləmirsən, yox. Amma bir də ki, var uşaq yeməyi var da, onun içində bütün vitaminlər var. Üzü dartır, ondan da maska eləmək olar. Sonra kividən maska eləmək olar. Rəngiz xanım, siz belə danış, həkim kosmetoloqlarının yoxsa işləri əngəl olar, heç kəs onların yanına getməz onda. Yox, yəni ki, bugünkü gündə hamımız evdə, ev şəraitində xanımlar xüsusən xoşlayır, özünə qulluq eləsin. Bəylər də istəyir ki, onların xanımları gözəl görünsün. Nə demək lazımdır? Bekarçılıqdır. Oturun, özünüzə qulluq eləyin. Bir iki aydan sonra, üç aydan sonra olun, dünya gözəli. Gözəl. İndi isə gəlin bağlanaq. Reklamlara reklam fasiləsindən sonra isə maraqlı məqamlar zövqə doğrudan. Reklam fasiləsindən sonra zövqə doğru davam etməkdə. Fəxri xanım, orada deyəsən nələrsə hazırdır bildiyim qədər. Çünki bayaq mən də müşahidə edirdim sizin əl işinizi orada. Bəli, bəli, Yusuf müəllim. Deməli, maskanın bu sxemi kəsildi, sxemdən ayrıldı. Bax, bu əsas sxemdir, yəni ki, əsas çırçocumuzdur. Və çırçocumuzun əsasında parçadan artıq maskanın hissələri kəsildi. Deməli, iki qat parçanı götürəndə, dörd qat parçanı götürəndə bizdə dörd hissə alınır. Deməli, maskamız iki qat olacaqdır. Və bu iki hissəni bir-birinə mən tikəcəm, onu da göstərəcəm, əziz tamaşaçılar. Bu da ki, Rəngiz xanımın növbəti ifası olanda mən də bunu tikəcəm ki, sizə göstərim. Anlaşıldı, anlaşıldı. Fəxri xanım, və əlbət ki, biz hazırda hamımız karantin məqamında, karantin rejimində yaşamaqdayıq, şəraitində yaşamaqdayıq və günlərimiz keçirir, normal, hər birimiz öz işimizdəyik. Bir çox insanlar evdədirlər və əlbət ki, bu işdə evdə insanlar ki, onlara psixoloji nöqtəyə nəzərdən faydalı olan psixoloqlarımız var. Və mən onlardan birini, peşəkar bir psixoloqu bura istərdim, dəvət edim sizinizlə. Vəfə xanım Rəşidovanı dəvət edirəm bura. Vəfə xanım, xoş gəlmişsiniz. Buyurun bura, buyurun. Xoş gördük sizi Vəfə xanım. Buyurun, salamlayın tamaşaçılarımızı. Salamlayıram bütün tamaşaçılarımızı. Yusuf bəy, sizi də salamlayıram. Fəxriyə xanım, sizi xoş gördük. Hər zamanki kimi çox gözəlsiniz. İnşallah, inanıram ki, bu günlərim çox verimli bir proqramımız olacaq. İnsanlar faydalanacaq söhbətlərimizdən. Biz də məsələ bunu istəyirik. Ona görə Vəfə xanım, bugün xüsusi olaraq Yusuf müəllimlə müzakirə eləyəndə mən Yusuf müəllimə dedim ki, Vəfə xanım çox fəaldır bu zamanlar və çalışır ki, marifləndirsin tamaşaçıları və təbii ki, Vəfə xanım, biz sizdən məsləhətlərimizi, tövsiyələrimizi gözləyirik. Buyurun, siz burada əyləşə bilərsiniz. Buyurun, əyləşin. Rühəngiz xanım, bu gözəl aksesuarların yanında siz də özəl görünəcəksiniz. Və Vəfə xanım, bugün hər birimizi narahat edən bir sıra problemlər var ki, bunlardan biri də mediada, Fəxriyə xanım, hər birimizi narahat edən bir sıra məlumatlar, yəni belə deyək də, düzgün olan-olmayan məlumatlar, hansılar ki, bizə, əlbət ki, bizim əqlimizə, hafizəmizə və deyərdim ki, hətta psixoloji durumumuza mənfi təsir göstərir, mən belə düşünürəm. Bəli, Yusuf müəllim, onlara fake məlumatlar deyilər və biz məhz, Vəfə xanım, ondan başlayaq ki, indi hamı oturur evdə və internet vasitəsilə çalışır ki, bu problemi dərk eləsin.
Teşekkür ederim sualınız için Fəxriyə xanım, Yusuf bəy. Ümumiyyətcə, bəli, karantin günləri bir çox insanların psixoloji durumunu dəyişdi. Amma mən sizə belə bir şey deyim, burada qorxu, stres, gərginlik daha çox aldı. Çünki əslində çox qorxu, gərginlik yaşayan insanların bundan öncə də psixoloji durumlarında qorxu, stres, gərginlik çox idi, var idi. Sadəcə müəyyən informasiyalar, bayaq dediyimiz kimi fake informasiyalar, yəni onların biraz ruh halına daha ciddi və negatif təsirini göstərdi. Yəni, maksimum dərəcə çalışsınlar ki, bunları oxumasınlar. Əksinə, bu dönəmlərdə biz nə edə bilərik? Daha doğru olar ki, biz bu dönəmlərdə bizim üçün doğru olan informasiyanı ayırt edə bilək. Eyni zamanda biz özümüzə lazım olanı oradan seçib götürməliyik. Məsələn, biz hər dəfə o informasiyaları özümüz dinləyib, özümüzə təsiri həmin an hiss etməsək belə, sonradan bunun təsiri bizim psixoloji durumumuzda və sağlamlığımızda ciddi təsirini qoymuş olacaq. Yəni, bundan daha çox əziyyət çəkən insanlar isə, belə deyim, yaşlı nəsil insanlardır. Onlar bunu başqa bir şeylə əvəz eləyə bilərlər. Yəni, belə deyə, kompensasiya edə bilərlər. Nə ilə? Digər daha pozitiv filmlər izləyə bilərlər, kitab oxuya bilərlər, jurnal oxuya bilərlər, daha pozitiv verilişlərə baxa bilərlər. Zövqə doğruya. Bəli. Zövqə doğru, bəli, çox verimli proqramdır, çox bəli. Həqiqətən də məlumatlar verir, bilmədiyimizi öyrədən bir proqramdır. Eyni zamanda biz ailə üzvlərimizlə ünsiyyət qura bilərik, amma çalışaq ki, koronavirus haqqında deyil, daha özümüz haqqında, münasibətlər haqqında, ailəmiz haqqında danışaq. İkinci proqramdır ki, Zövqə Doğru'nun formatında dəyişiklik eləmişik. Və Yusuf müəllim, bu iki proqram vasitəsilə biz görün nə qədər fərqli bizim məşhurlarımızın istedadlarını, ikinci, üçüncü istedadlarını göstərə bildik. Rüyəngiz xanım isə bugün bizim studiyamıza 10 barmağında 10 marifət. Bir gözəllik gətirdi. Rüyəngiz xanım, siz bu ərəfədə hansı əlişlərimizi eləmişsiniz? Hə, bax doğrudan. Siz göstərin. Hə, buyurun, Rüyəngiz xanım. Nəyin hazma? Bu ərəfədə elədiyim bu rayaldan iki dənə düzəltmişəm. Yəni ki, bilirsiniz, bir dənə sözü etiraf edeyim. İlk günlərdə məndə də çox bir təsir elədi bu söhbətlər. İnstagrama baxdım, ora baxdım, bura baxdım, sosial şəbəkələrə və özümdə çox özümü pis elədim. Pis elədim, amma evdə heç kimə demirəm. Amma birazdan fikirləşdim ki, bunlar mənə lazımdır. Ondansa mən bir başqa işlə məşğul olum, xüsusən də ki, əl işlərim var. Qoydum torbaları qabağıma, yığdım nə qədər aksesuarlar var, başladım bu işləri düzətməyə. Bax bu xanımları. Bax bu xanımları. Sonra baxın bunu, bax bunu düzəltdim. Baxın gözəlliyinə. Lap gəlin xonçası. Fəxriyə xanım, lap gəlin xonçasına qoyulasıdır bu. Yəni, bu qızıl qabısıdır, darağıdır, paltar şotkasıdır, yəni hamısı. Bunları düzətdim. Sonra başladım bu güzgüləri düzətməyə. Bax, bunları başladım. Rüyəngiz xanım, olar bir sual verim sizə. Buyurun, buyurun. Yəni, bunlar... Yəni, o balacaları da var. Yəni, bunlar bahalıdır da, belə... Əgər xırda-xırda hesablasaq, yəni burada... Bahalıdır da. Hər dəfə mən bunları alanda satıcıya deyirdim ki, cibimdə pul qoymadın. Nə çantamda pul var, hamısını aldım məndən. Ay xanım, gör nə qədər almışsınız, aksesuarlar. Yəni, bu tək-tək aksesuarları mən bir-bir bura fikirləşmədən düzürəm bunları. Birdən dayanıram, 10 dəqiqədən sonra deyirəm ki, yox. Bax, belə vaxtımı, zamanımı bundan ötürürəm. Sonra da yatmaq vaxtı gəlir. Səhər dururuq, yenə yemək pişiririk. Bax, belə, sonra bu skripkanı, bax, bunu düzəltdim. Musiqilidir bu. Oy, nə gözəl. Hələ, onun hələ ifası da var imiş. Bəli, bəli. Bunun hələ üstündə gəlinciyi də var. Yəni, bu da var. Rəngiz xanım. Sonra bu maşını düzəltdim. Babuların hamısını indi düzəltmişəm. Yəni, bu ərəfələrdə. Bax, bunu düzəltdim. Sürərdim. Bunu düzəltdim. Hələ çox şey var, bura gətirməmişəm də, yəni. Amma onlar öncədən idi. Bilirik, bilirik. Mən sizin bu istedadınıza bələdəm. Bu çox gözəl bir istedaddır və onu da qeyd eləmək istəyirəm ki, Rüyəngiz xanım bunu hobi kimi başlayıb, amma indi hal-hazırda buna kiçik sahibkarlıq deyirlər. Tamamilə doğru. Artıq onun məhsulları hazırdır və alıcılara tamamilə rahatlıqla onları təslim edə bilər. Onda Fəxriyə xanım, izninizlə, Rüyəngiz xanım, onda bir sual verim, amma incimiyin də. İncimiyəcəm. Onda ola bilərmi ki, sizin bu hobbiniz, sizin sənətinizi üstələsiniz, gələcəkdə siz artıq bu cür buyuna daha çox
pul kazana bilirsiniz. Mən nəinki olar, mən cevap veririm, nəinki olar. Hətta bu olacaq da. Mən əminəm ki, Rəngiz xanım bizim artıq business lady kimi də fəaliyyət göstərəcəkdir. Yusuf müəllim, amma indi Rəngiz xanım əsas. Öz əsas istedadını göstərsin. İfası, məmnuniyyətlə gəlin. Respublikamız əməkdar artisti, səhnəmizdə 45 il külüy vuran böyük bir sənətkarımız Rəngiz xanım Allah verdi evanı ifasında daha bir mahnı sovqatı hazırda zövqə doğurdu. Rəngiz xanım, heç dəyişmədiniz. Həmən Rəngiz xanımdır ki, Fəxriyyə xanım doğrudan da mükəmməl ifadədir. Hamda yenər bildiyim qədər ifadədir. Aşkın ateşi, belə. Mən bildiyim qədər bu həmən ifadəyi çox sevdim. Bu ifadə o qədər ritm vardı, o qədər pozitivlik vardı. Siz artık bitirdiniz Fəxriyyə xanım, demək olar ki. Demək olar ki, hazır vəziyyətdədir. Amma üçüncü ifamız da var. Mütləq. Ona görə hələlik reklamlara çıxaq. Bəli, hazırla bağlanan reklama, reklam fasiləsindən sonra davam edəcək zövqə doğru qarşıda maraqlı məqamlar sizi gözləyir. Reklam fasiləsindən sonra zövqə doğru davam etməkdə. Fəxriyyə xanım, yəni bu dəqiqə doğrudan xanımlarımız evdə, yəni bir balaca sizin saçınız yəni çox sadə, yəni elə buruqlar yoxdur, dalğalar yoxdur. Yəni açıq etiraf edək Fəxriyyə xanım, tamaşaçılarımız da bunu görür. Yəni özlər səbəb artıq stilistlərimizin də evdə olması və artıq xanımlarımız özləri ev şəraitində öz saçlarına həm qulluq edə bilərlər, bəli, hətta saç kəsimləri edə bilərlər. Yusuf müəllim, bilirsiniz nə qədər xanımlar məndən soruşurlar ki, bəs kəsimə ehtiyacımız var. Neyniyək? Əziz xanımlar, zövqə doğru sizə bu məsləhətləri hazırladı. Texnikanı göstərəcəyik və bizim mənim çətin bir şey yoxdur. Mən təbii ki, kəsməyəcəm. Amma çox rahatlıqla, belə bir-iki hərəkətlə bu məsələni həll edə bilərik. Amma yaxşı olar ki, biz baxaq. Yox, amma Fəxriyyə xanım, biz baxa-baxa mənim sizə bir-iki sualım olacaq burada. Siz lütfən şərh edəcəksiniz. Lütfən gəlin, bərabər izləyək. Fəxriyyə xanım, deməli, biz orada nəyə görürük? Qız saçlarını kəsməkdən ötürü, yəni arxadan saçlarını qarşıya gətirir, onları at quyruğu kimi edir və bulur. Bəli, topladı, gətirdi qabağa və cəsarətlə lazım olmayan uzunluğu... Saçları arxadan belə kəsmək. Yox, yox, Yusuf müəllim. Bax, bu, indi görəcəksiniz nəticəni. Necə gözəl bir saç düzümünə çevriləcəkdir. Maraqlıdır. Görürsünüz? Və saç buruldu. Yəni, buraraq onu at quyruğu kimi saçı kəsdi. Əslində, onun saçının uzunluğu uzun idi, amma saçının elə bir ki, alt hissələri artıq vurmuşdu, yanmışdı. Açdım. İndi isə çox qəribədir. Orada baxın, nə edir qız orada? Yəni ki... Saç oradan, yəni qayçını... Təbii formada qalmağı üçün edir. Qayçını artıq tamam başqa istiqamətdə ora əlavə edir və kəsdirir saçlar. Əla. Yəni biz çolka da kəs, çətir də kəsən belə eləyirik. Və saçlar burada nə pillələr əmələ gəldi mi? Özündən, hə. Ha, pillələr. Buna üzr istəyirəm ifadəmə, lesinka deyilir, mən pillələr söyləyəcəyəm. Tamamilə yeni bir saç düzümü. 10 dəqiqə. 10 dəqiqəlik bir iş. Nə gözəli, maraqlı. Yəni ki, canlandı saçlar. Tamamilə rahatladı saçları, Yusuf müəllim. Bütün o qırılmış ucları getdi və xanım yeni bir saç düzümü əldə etdi ev şəraitində. Əziz xanımlar, bu da mümkündür. Ona görə bu məsləhəti mütləq qorxmayın, qorxmayın. Qayçını götürürsünüz və... Bugünkü verilişimiz tam məsləhətlərdən ibarətdir, çox maraqlıdır. Yəni, xanımlar ev şəraitində, başa düşürəm, yəni tanıdığınız stilistləriniz, yəni getdiyiniz salonlar bu dəqiqə işləmirlər, amma ev şəraitində özünüz saçlarını kəsə də bilərsiniz. Hələ növbəti verilişlərdə saça nəcə qulluq etmək lazım, onu da göstərəcəyik sizə irəliyən verilişlərimizdə. Yusuf müəllim, mən artıq göstərdim. Ay, alınır, deyəsin, mən yaxın gedə bilmərəm, amma buna maskanın, bax, əsas hissəsi budur. İki parça bir-birinə tikildi. Çeviririk və bu demək olar ki, maskamızın əsas hissəsidir. Bizdə iki qat olmalıdır. İkinci qatını da içəri montaj eləyirik və sonradan sadəcə, əziz tamaşaçılar, sizə bu kənarları tikmək qalır. Kənarları da tikəndən sonra çeviririk və rezin. Rezin hamı da var. Lazım olan miqdarı kəsəcəyik. Kəsəcəyik və son, bax bu iki qat
şekilde ve rezini bərkidilmiş şekilde olacak hazır maska. İnanırım ki siz bunu bacaracaksınız. Bir ben, filmimiz var, özür istedim, orada deyir ki bacarmam, deyir bacararsam, ben, yani bacararız. Uzaq sahillerde film, uzaq sahillerde film. Yusuf müəllim, ben bilirim ki siz çok maraqlı sujet hazırlamışsınız. Elə o fəsadlardan da söhbət getdi, ama bu sujetimiz Fəxri xanım nədənsə bu da İtaliyaya təsadüf etdi. Bir şey söyleyeyim ki, mən bu sujeti, yani Rusiyanın böyük aparıcılarından biri Andrey Malakhov'un verilişində seyrettim. Bu deyərdim sujeti deyərdim səsləndirmə mənim üçün çox çətin oldu. Çox çətin oldu Fəxri xanım. Mən dəfələrlə bunu edə bilmədim. Mən başa düşürəm sizin duyğularınızı. Çox mənə mənfi təsir göstərdi. Mənfi yox. Biraz indi seyr etsəniz Vəfa xanım bəlkə də anlayarsınız. Çox böyük emosiyalara qatıldım və bu dəfələrlə studiyaya girdim. Mən bunu səsləndirmə mənim üçün çətin alındı. Biz həyatımızın bütün anlarının qədrini bilmək. Allah Teala'nın bize bəxş etdiği o güzel günleri qiymətləndirmək ve buna göre biz Allah Teala'ya borcluyuq ve İtalya'da 93 yaşlı bir kişinin acı bir etirafı, ama o sağaldı o kişi. Gəlin beraber seyredək, bunu anlayacaksınız. Çok maraqlı Fəxri xanım, açıqım deyin ki bunu biraz həyəcansız seyretmek mümkün değil. Gəlin izləyək. Bu yaxınlarda mənə 93 yaşlı İtaliyalı bir qocanın koronavirustan sağalması haqda danışdılar ki, uzun müddət süni tənəffüs aparatına bağlanmışdı. Həkimlər ona bir günün süni tənəffüs aparatına görə pul ödəməsini tələb etmişlər. Həmin an o qoca kişi ağlamağa başlayır. Həkimlər ona pula görə ağlamamağı xahiş edirlər. Qocanın cavabı isə həkimləri ağlamağa vadar etmişdir. Mən ödəyəcəyim bir günün 5000 avro puluna görə ağlamıram. Ona görə ağlayıram ki, Allahın verdiyi hava ilə 93 ildir ki nəfəs alıram. Amma heç vaxt bu havaya görə ona Allaha pul ödəməmişəm. Deyirsiniz ki, süni tənəffüs aparatının bir günü 5000 avrodur. Onda deyə bilərsiniz ki, mən Allaha bu 93 ilimin hər günü üçün nə qədər ödəməliyəm. Amma heç vaxt ona buna görə təşəkkür etməmişəm. A ya evo nikogda za eto ne blagodaril. Artıq şərhə ehtiyac yoxdur. Açığını deyim ki, biraz insanlara hayatın qədrini bilmək və hər anımıza görə, hər saniyəmizə görə biz əlbəttə ki, yaşadığımız Allah Taala'nın bizə yaşadığına görə ona borcluyuq və ona minnətdar olmalıyıq. Vəfa xanım, bəlkə siz bunu şərh edəsiniz. Yusuf bəy, əslində bu bir çağırışdır. Bütün bəşəriyyətə, bütün dünyaya, dünyada yaşayan insanlara bir çağırışdır. Bəli, çox duyğusal sözlərdir, amma bu bir örnəkdir. Hər bir insan hər istənilən situasiyadan bir örnək götürməlidir, onun yaxşı tərəfini götürməlidir. Bax, Fəxriyyə xanım, baxın, bu bəy çıxış edir, düzdürmü? Hətta o sağalıb, sonu gözəlliklə bitib, yəni sağalıb, bəli, həyata dönüb. Amma onun inamı orada çox böyük rol oynayıb, düzdürmü? Və Allaha sığınmağı və inamlı olmağı, güclü psixologiyada olması və belə deyim, pozitiv yanaşmasından o bu belə deyim xəstəliyə qalib gəlib. Amma insan xislətində belə bir xüsusiyyət var. İnsan Nietzsche'nin belə bir deyimi var, deyir. İnsan çatdığı hər bir arzusunun nankorudur. İnsan hər zaman əlində olanlarının qədrini bilməyən bir məxluqdur. Bu yaradılışdan belədir. Amma indi biz ayrılan vaxt sona çatır. Sona çatır. Çox maraqlı oldu. Mənim təşəkkürlərim Fəxri xanım, sizə dərin təşəkkür bildirmək istəyirəm. Vəfa xanım çox xoş oldu. Faydalı məsləhətləriniz tək mənə yox, Fəxri xanıma yox, Rüyəngiz xanıma yox, tamaşaçılarımıza son dərəcə faydalı oldu. Halal olsun 45 ildir səhnədə külün vuran bizim əməkdar artistimiz Rüyəngiz xanım, Allah verdi eva. Gözəl günlər hələ qarşıdadır. Ən sonda əlbəttə ki, ən sonda gəlin beləcə Rüyəngiz xanım, Allah verdi evanın ifası ilə bugünkü zövqə doğrunu sona çatdıraq. Ən önəmlisi budur ki, sağ olun, salamat qalın, zövqlü qalın, amma ən əsası evdə qalın və əlbəttə ki, ATV-ni zövqə doğrunu izləyin.
izler kimi. Belki de haçansa hoşbeht dedim ben. Çok uzak çok uzak. Çeviri ve Altyazı M.K.